2025-ci ilə qədər işğaldan azad edilən ərazilərə yerli və xarici turistlərlə birlikdə 1 milyona yaxın insanın səfəri planlaşdırılır. Dövlət Turizm Agentliyinin aparat rəhbəri Kənan Qasımovun sözlərinə görə, turizmin canlanması və yenidən inkişafı agentlik üçün prioritetlərdən biridir. Onun sözlərinə görə, hədəf ölkəyə gələn xarici turistlərin sayını 4, yerli turistlərin sayını 5 milyona, ümumdaxili məhsulda payını isə 4 milyard manata çatdırmaqdır.